Uşaq deyiləm, mən hər şeyi görürəm. Belə dostluqdan solmasa yaxşı istəmirəm. Mən küzdü deyiləm. Ona camat petuq deyən vaxtda onun nə semka, nə heç kim onu canlı almırdı. Başa düşdünüz? Mən idim onun yanında olan. İndi yenə şey oldu, qudurub uca yenə. Qudurub da, pisi yox, qutardı bundan da. Mən hər şeyi qıraqdan yaxşı görürəm. Uşaq deyiləm. Uşaq deyiləm uşaqlar. Mən camat özüm. Qıraqdan ağlı verirəm. Mən burada heç kez mən uşaq deyiləm. Mən gördüyümü görürəm. Allah baba, kimsə boynun büküb otursa yazıq. Ay uşaqlar, qutarın da temanı. Pisodu bağlayın.